Atacan, mikrofonu götürün. Bəli, axşamınız xeyir. Hamını salamlayıram. Necə oldu ki, talihlə ailə qurdu? Necə oldu? Əvvəlindən söyləyim başlanğıcından. Mən bunları axtarıb tapmamışam. Bunlar mən axtarıb tapıb. Nətər? O pərvanənin qaynatasından onun da adı Rafiqdir. Mənim uzun müddət çoxdan münasibətimiz yaxşı olub. Bu pərvanə ora gəlin gedəndən sonra bu Rafiq də mənlə münasibəti yaxşı. Bir günlər mənə dedi ki, Rafiq, buradan keçəndə məni də götür, mən sizə gedəcəm. Aha. Bizdə də xəstə var. Aha. Qulaqlarınızdan bizim evə xəstə yanına gəldi, güya o. Aha. Gəldim, biraz keçmiş, bu Nazilə xanımdır. Deyiz, bu da qudamdır, bu da sizə getmək istəyir. Əlində də bir sumka. Mən düşünmədim ki, bu nə məqsədə gəlir, nəyə gəlir. Gəldilər, oturdular, gördüm, pısım bu arvatlar, bilmirsən mi? Bir-birindən mən başa düşmədim, dedim, nədir? Dedi ki, bəs belə, bu Nazilə xanım bu günaya baxmağa da gəlir. Həm də xəstə yanına. Tez qalıqdım, dedim ki, bunun sumkasını verin, qoyun çıxın geçsin. Gətirdiyi sumkanı, həndi sumkada 1 kilo qənddir, 2 kilo konfetdir, nə deyəmərəm. Bu uşaq mənlə razılaşmadı ki, yox. Qonağı evdən qonmaq olmaz, Rafiqlə də quzadır, bununla da münasibətin yaxşıdır. Nəsə qaldı. Belə qaldı, bunlar əl çəhmədi, get, gəl, get, gəl. Mən razılıq vermirdim. Bu pərvanə qızı, bax, bu oturur orada, Allah şahadır. Bir gün gən oradan keçəndə bu qaynatası mənim maşınımı saxlatdı. Rafiq gəl, Rafiq gəl, oturaq. Çıxdım, bunlar hunduşqa kəsiblər, bilmirəm, xoruz kəsiblər, toyuqdur, nədir? Bir yaxşı yemək, içmək düzəldirlər. Bunlar mənə xahiş edir ki, pərvanə də, Rafiq əmin olar, qoy, günah ilə talih ailə qursun. Deyirəm, ola bilməz. Nəyə ola bilməz? Bu münasibətdən qabaq, bunlar quda olanlar. Mən elə bir sözü eşitmişdim ki, o qudasından Rafiqdən. Bu mənim başıma elə bir çəkinə mismar çalınmışdı. Demirəm. Onu deməyəcəm, qoy qaynata, gəlin arasında münasibətləri körranmasın. Qoy körranmasın, şuağı var. Nə isə, üstü örtülü qalsın, əl çəkmədilər. Çox getdi, gəldi, mən razılıq vermədim. Bir günlər mən çıxıb Bakıya gələndən sonra, amma eşidirəm ki, bunlar mənim qızımı toyladır ki, Sənlə rahat olma, arxanda biz varıq, get yaşayacaqsan, dolanacaqsan. Mən Bakıya gələndən sonra qız qoşular gedər bu oğluna. Gedir, geçsin, xoşbəxt olsun mən nə deyəsəyəm. Rast ki, sevdi, rast ki, bəyəndi, getdi, yaşasın. Az keçdi, çox keçdi, bilmirəm, 5 ay, 6 aydan sonra gördüm səsküy gəlir. Oradan, buradan, bir günlərdə Bunun anası getdi, mənim qızımın getdi. Arvad qızı yola vermir. Bağışlayın, hamınızdan üzr istəyirəm. Gəlinlərdən, bazılardan, aqsaqqallardan. Bu qız da 7 aylıq hamilədir. Bu arvad deyir ki, sən burada uşaq gətirə bilməzsən dünyaya. Get atanın evinə. Olmaz. Nəysə, çıxıb gəldi, çıxartdılar deyil. Məşəl olar da, yəni sonra barışarlar yəqin ki. Uşaq dünyaya gəldi. Sən deyil, bunun balinsə pulundan mı qorxur, həkim pulundan mı qorxur, nədən qorxur, bilmirəm. Uşaq dünyaya gəldi, uşaq saxlanıldı bir 9 ayında, uşaq rəhmətə getdi. Uşağın 9 ayında həkim dedi, anadan gəlmə, müalicə olmayıb, bağırsağında tutqunluq olur, nə olur, nə olmayıb. Gələk, zəifçilikdən qan təmizlənməsi filanı, oraya da gələcəm. Yox, heç kim gəlmədi, öləndə də gəlmədi. Xəstəxananın pulunu hardan aldın, verdin? Qoy danışın, sonra siz suallarınızı verərsiniz. Siz mi aparmışdınız onu xəstəxana, yoxsa mənim yollarım? Talihə çovanlığa yolladınız da, xəstəxananın pulunu talihdən alıb vermədiniz? Sən iki gündür danışırsan da, qoy indi bu danışsın. Talih onun yol, həyat yolu. Mən anlaya bilmirəm. O Talihin oğluydusa kim verməliydi? Bu kişi mi kürəkənə? Talihin oğlu da bütün xaricdənin hamısını Talih ödüb. Ödəməliydi. Üstünə ödəmir. Ödəməliydi. Kim ödəməlidir? Kim? Üstünə düşəm. Deyin, mənim ödəmişik də.
Ödənib də, niyə haqsız danışır? Ödüb. Niyə ödənib? Ödüb, bütün parayı, pulların hamısını özüdür. Bunun kızı yiyin. Niyə yanında sahibi baxarım? Ay Rafiq kişi, bircə dəqiqə mənə qulaq as. Yox, qulaq asmıram. Mənim övümün yanından talih 190 alırdı ilə, mənim övümün yanından ailəni maşına qoyub da, mənim övümün yanından keçirib də, aşağıda mindirməyib. Bircə dəqiqə, atacaq. Nəysə, qızını verdin. Bu qadın kızı vermedim. Kızı baştan çıxartdılar, apardılar. Hər nəysə də. Yavaşın. Sən, kimin maşında gecə qaçıb gəlmişdə Rismar? Mikrofon. Sən. Qızın gecə kimin maşında qoy... Ənə bir kilo qənd alıb, nə gəlirdin mənim evimdə? Sənin qızın gecə kimin maşınında, maşınınla gəlib Əlismalda mənim qardaşımı, bacımın öyündən zəngirir. Əyləşirsiniz. Dədəmin öyündən qaçıb. Atacan, bir dəqiqə. Bu işin nə günahı var? Qoy, qardaşım götürür. İcazə verirsiniz. Qoyun sualları verək. Bir dəqiqə. Bilirsiniz, hər dəqiqə bu kişini mən gətirə bilmirəm. Ona görə icazə verin, sualları verək. Ay qız. Gəlib göndərəcəm. Siz mənə ağıl göstərməyin. Mən nə etməliyəm? Ver, ver sualları. Qardaş, qardaş deyib burada ağlayırsan, həmən qadın qardaşından hamilədir, iki gün sonra anı olacaq. Hə, olsa deyir. Bir dəqiq. Gəldi, qaytardı bu qadın, 5 il qaldı orada. 5 il qaldı, bəli. 5 il qaldı. Bir günlər yenə çöldə heyvanın qabağındaydım. Heyvanın qabağındaydım. Evə gələndə bir niva saxladı yanımda. Baxdım, bunun qardaşıdır bu, Nazilə xanımın qardaşı. Oktay adında kişi dedi ki, Rafiq, mən günahı aparıb gedirəm. Dedim, niyə, nə üçün? Dedi, talih əl çəkmir. Doğrudan da əl çəkmirdi. Gəlirdi o yollarda, izlərdə. Öləm, diriləm, mən günahı aparacam. Bir-birini istəyirdi. Nəysə, dedim, əgər öz xoşluğundan gedirsə, getsin, xoşbəxt olsun. Nə deyəsəyəm mən? Mənim kim yumurlaşsın? Geçsin, yaşasın, dolansın. Amma bilirəm ki, tarix də bundan əl çəkmir. Nəysə, getdilər, 2 ay, 3 ay, 1 ay, bilmirəm vaxtı. Bu, yenə həkimə getməli olur. Tarix gedir, buna iğnə, dərman alır, gətirir. Kəndlərində həkimdə bir 10 iğnə vurur. Az olur, çox olur, dəyənmərəm bir 10 manatda. Həmin həkimə hələ də borçludurlar, verməyiblər. Nəysə, təkrar bir də həkimə getməli olur. Həkim buna deyir, qan təmizlənməlidir, yüyülməlidir, nədir, bilmirəm mən. İndi bu Nazilə xanım pul verməlidir, bu talih getməlidir. Talih işləyir, harada işləyir, 5-3 qəpik gətirir, verir Nazilə xanıma ki, indi puldur, sizə yığılacaq, biz də gedirələr. Nəysə, sözlər çəlifləşir, pul yoxdur. 5 il sonra qızını niyə buraxdın? Qısaca danışaq, uzun-uzadı danışmayaq ki, kefinin vaxtı... Məsələsi var. Qızı mən bıraxmadım. Deyirəm, çöldən gələndə yolda qabaqlaşdıq. Yolda deməli, axı sizin qızınız, bir dəqiqə, axı sizin qızınız talihin ikinci dəfə ailəli olduğunu bilirdi. Və başqa bir fermadaydı. Düzdür? Qızınız həmən fermaya, ailəli bir kişinin talih ikinci dəfə ailə qurmuşdu. Onun qapısına ayata niyə getmişdi? Getməyə, ailəsi yox idi orada onun. Necə yəni ailəsi? İkinci dəfə ailə qurmuş. İkinci ailədə gəlib, qovub, indi yenə buradan əl çəkmir. Yox, sizin qızınız gedib, özü də öz ifadələrində deyibdir. Qızınız etiraf edib, etiraf. Qızınız özü etiraf edib. Gedib, deyirəm, getdi. Kim nəyə, kim suala atəyə vermələrdir? Bu Nazilə xanımın qardaşı aparır. Geri gətizdirərdi. Oğlan başqası ilə evlənmişdi. Qız onun qapısına getmişdi. Özü də qardaşımın işlədiyi yerə kişilərin içinə getmişdi. Qəbul eləməmişdi, onu birinci sort bilmişdi, bunu ikinci sort bilmişdi, evlənmişdi, kim istəmişdi onunla. Niyə görə sizin qızınız qayıdırdı ailəli bir kişinin yanına? Vicdanın nə deyir, götürdü, gecə qızın getdi də, qonşunun önündə yatdı, ailəsi olmayan bir evdə. Kimdir ki, gəlib aparsın, o ailəli bir adam. Talihlə birlikdə Nazilənin qardaşı Nazilənin öyünə aparır. İcazə verin ikinci bir sualı. Bu ölüm günü, talihin öldüyü gün, qızınız saat neçədə sizə zəng eləyib? Mənə zəng eləməmişdi, evə zəng eləyib, qızlara zəng eləyib. Qızlara zəng eləyib, radələr saatını dəyənmərəm, zəng eləyib ki, məni evdən çıxardırlar. Atama deyə gəlsin, mənə aparsın. Məndə də maşın işləmir.
Bu kızlar da bu Talihə xahiş edib ki, bu gecənin gözü bunu kim gətirsin, neynəsin? Qoy sabaha qədər orada otursun qapıda. Sabah gələr gətirər. Ya gətirərsən. Bu Talih istər istəməz deyib, yox, anam icazə vermir, çıx get. İşə çıxanda çaqqallar ulaşır. Qayıdır deyir, ana, bunu çaqqal isə, Rafiq əmmə mən nə cavab veririm? Qoy qalsın, sabah gedər. Nəysə, qayıdırlar evə, bu Talih bunlara deyir ki, yatın, mən sabah aparıb təhvil veririm. Bu yatmır, deyir, gəl sən də yat. Hələ buyundan qabağa dalaşırlar pul üstə. Pul üstə dalaşırlar, anasınla balası dalaşır. Hürmətli. Bu da götürür, çür qabını yerə vurur, qırır. Bəli, bəli, mən o ifadədə dünən oxudum. Sizin dediyiniz məsələ pul üstündə deyil. Mən sadəcə bunu təkrar oxumaq istəmirəm. Siz də atasınız, sizin yanınızda heç istəmirəm. Mən sizə Gədəbəy rayon prokurorluğuna qızınızın verdiyi ifadəsindən danışıram. Qızınız deyil. Mən kiminsə... Siz ifadə verin, mən ha ifadə vermem. Mən də deyirəm ki, siz deyirsiniz ki, qızınız ana ilə oğlunun arasında pul söhbəti, mən də deyirəm ki, pul söhbəti üçün o dava olmayıbdır. Qızınız burada ifadəsində, əksinə bu qadının gəlib... O şeyləri mən bilmirəm. Bəli, bilmirsiniz, mən dedim ki, biləsin. Yaxşı, icazə verin. Aqsaqqal kişisiz, bir dəqiqə, bir dəqiqə, atacan. Mənə baxın, ata, hörmətli, əziz insan, baxın bura, yaşlı başlı bir insansınız, çox o tərəfə verin, bu görüntünü orta monitora verin. Siz yaşlı bir insansınız, dünya görüşlü bir insansınız. Sual verirəm, o 2 metr boyu olan oğlan burada özünə qəsd edə bilər ya yox? Bir dənə baxın ona. Nə tərəfi, tövq idi, nə idi axtı? Ay, bir dəqiqə, sizə indi bir sual verim. Bu, siz həqiqətən inanırsınız ki, o boyda oğlan orada özünə nəsə eləyə bilər? Mən inanıram da, inanmıram da. 50 boyunda qızınız, 1.70. Siz inanırsanız mı, o qız orada asa bilər? Yox, mən ona inanmıram. Mən qətə inanmıram, dünən demişəm. Mən də inanmıram. Mən orada ikincinin, üçüncü şəxsin olduğuna inanıram. Mən o qıza inanmıram. O haradan gəldi, bunlar haradaydı onda. Rafiq ki, eşdirsiniz, sizə bayaqdan ata dedilər, aqsaqqal dedilər, amma görünən budur ki, amma heç birinə tamlığı ilə... Rafiq ki, kulaq asın, sizi bayaqdan ata, aqsaqqal deyirlər, amma doğrulda bilmədiniz. Cəmaatın dərdiylə... zarafat eləyə bilməzsiniz, ədəbiniz olsun, yaşınıza hörmət eləyin. Deyirsiniz ki, baxın, oradan yoxlasınlar, ayıb olsun sizə. Mən o həyatı yaşamışım, çox ayıb olsun. Mən elə bildim, bu şəkildə multfilmlə görürüm. Yox, elə pis məna ilə deyir. Bir dəqiqə, bir dəqiqə cavab versin. Sürəcik adamı da vermərim. Nəinki sual? Xeyr, yox. Bir otaqda bunlar qalıb. Eyni evdə yaşayırdı. Eyni evdə yaşayırdı. Eyni evin neçə otağı var idi? İki. İki otağı. Bir otaq, ala, deyən. Belədir mi? Deyən, bax, belədir də otaqlar. Bəli, bəli. İndi mən sizə sual verirəm. İkinci, üçüncü şəxs bu evə necə gəldi, girdi, xəbəriniz olmadı. Xəbəriniz o. Necə? Mikrofon, səsin batdarsın. Ayna bax, qırıq idi. Nə təri girib, nə təri salıb onu içəri. Kim nə, kimi çağırıb, kimi salıb içəri. Yəni, bu yanaşı otaqlarda, bax, elə belə. Nə təri olub bu? Bu, öldürürdü, bu bir-birindən ötəri. Bunlar bir-birindən ötəri, özünü öldürür. Gel orada otur, qanı. Bir-bir. Gel orada otur. Oturun yerinizə. Qırmızılın qaz tam. Qırmızı sənsən. 5 il öydə qaldı. Onda ilərdi neynəsə. Niyə? Nəsə dəfə getdim, yalvardım. Millətsə sənin qızını davranla köçdüm. Özü qoruyuz Allahın olsun. Gəlin, oturun siz niyə? Cəmat oğul itirib, bunun genələ gəlir. Neynirdin ki, mənim qızımın? Neynədim? Neynirdin? Oturursa, oturun. Siz yerində otur. Hanım, yerinizdə oturun. Nəsə dəfə millət getdim, qızına. Xanım, yerinizdə oturun. Mən də dedim, gedin yaşan, mən də dedim, gedin dolanın.
Mən pis mi deyirdim? Deyirdim. Pis demeyib ki, deyir ailəni. İnsanlar gəlir ailə qurmaq istəyir. İnsanlar qulaq yoldaşı istəyir. Oğlan ailəliydi. Nə gedin yaşayın. Xoş gələn xanım. Oğlan ailəliydi. Ailəliydi. Ailəliydi mənim qapımda. Nə gəlirsiniz? Yaşayın. Yox, ailəliydi. Ailəliydi. Nə gedirdin təzədən bunun qızının arxasınca? Ailəliydi. Hayır Nurə xanım. Gəlməyir. Gəlib elə bilmir. Nə tərif gəlməyib. Yanında gəlməyibdi. Bəs siz onlar yanındaydı. Bəs siz yanındaydınız. Onlar Elmir bircə dəqiqə. Öz oğlunu itirmiş ana niyə yalan desin? Amma öz qızını qorumaq istəyən ata yalan deyə bilər. Bəli. Səninə bezdirib bu içəri. Əfsanənin anasına yalan deyirdi. Əfsanə etiraf eləyəndə ki, ərini öldürübdü, qaynanasını öldürüb. Anası deyirdi ki, demə. Bax ona görə siz qızınızı müdafiə eləyirsiniz. Bu səninə bezdirib. Yurist qızınızı. Bu elə doğru. Bir dəqiqə. Oğul küçələrdə yatır. Xanım. Getdi bir gün də qızın anası qızın vaqonunda yatdı. Bircə dəqiqə atacağım. Bak görürsünüz başka kızın vagonunda. Ve siz öz kızınızı başka kızın vagonunda yatanın yanına niye gönderirdiniz? Məqsədiniz ne olursa? Erinle diyelim onlar da yatırdı. Erinle. Onun vagonunda. Bizim vagona geldi düzdür. Kardeşim geldi. Senin kızın heç bir saat çekmedi. Bir saat çekmedi. Dedi ki, talihi şeyə mağazinə yollub da telefonla danışım mənim yoldaşım gedib üstünə çıxıb yoldaşım gedib üstünə çıxanda sənin qızın deyim ki adam gəldi sonra danışaraq dala qaldı mənim yavaş gözlə mənim qardaşım mənim qardaşım qaydı oraya gələndə sənin qızın dev ki, Talih, mən ölsəm də o öydə öləcəm. Yaxşı. Mən dala qaydırıram. Bir dəqiqə. Ay, icazə verin. Bir saniyəcə. Bax, mən yenə deyirəm, bu kişi buradadır. İcazə verin, sualları verək. Bir dəqiqə. Bir dəqiqə. Anacan, anacan, xayiş edirəm. Bura bax. Tamam, bu kişi yalan deyir. Günay da yalan deyir. O qız, oğlanı da Günay öldürür. Bu, ay xanım. Ay xanım. Hadi, çirir. Oğlun ikinci dəfə ailə qurmuşdu. Günaya niyə zəng edib onu geri çağırır? Günaya zəng eləmədi, qadan alim. Bircə dəqiqə imkan verin, ayma. Günaya zəng eləmədi. Qardaşım... Hədə qardaşım zəng eləmişdi, bu qadın idi. Bir dəqiqə, sus. Dünən danışılıb, ey, mənə bir-bir onları kəstirib efirə verdirmə. Ay xanım, anam dedi ki, mənim oğlum getdi ora, qızın yanından yığdı məni. Mən də dedim ki, Günay, gəl, oğluma da tapşırdım ki, daha dalaşmayın. Bu tale bir qadını almışdı, gətirmişdi. Günayı da aparıb atmışdı atasının qapısına sənin istəyinlə, özün demisən. Niyə imkan vermirdin o bir ikinci qadın xoşbəxt ola, o da otura atasının evində. Niyə onu gətirdin? Mikrofon. İkinci gəlin bunun qızı elədiyi hərəkət eləsəydi, mən onu dəqiqəsi qoymazdım özdə. Mənim axşam olanda... Niyə qaytardın? Oğlumun bana... Niyə qaytardın deyirəm, otmuşdu da dədəsinin evində, niyə qaytardın? O qadın mənim oğlumu burasına yığırdı. Hər gün zəng gelirdi, tabi qoymayacağım onunla həyatda qurasam. Tabi, mən yaxşı, tamam, inandım sənə. Onda o cür talihə zəng eləyən qadın niyə öz həyat yoldaşını o vəziyyətə salsın? Onu bir başqa, nə bilim, sənin deyib, düzdür, burada yazılıbdır onlar. Başqa insanlara zəng eləsin, başqa şəxslərlə hansısa münasibət olsun. Rəfim müəllim, gördün əlim ömür qadın. Yox, başından bir çəki olmağına razı qalmadı. Rəfim müəllim, gördün sənin qızın mənim öndə nə hərəkət elədiyini. Rəfim müəllim, mən xabaram. Avam Allahla danışam. Bir dəqiqə.